Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Qarabağda yaşayan erməni sakinlərə Qarabağ Azərbaycandır SMS mesajları gəlib. Ölkə az məlumat verir ki, qondarma rejimin uydurma qurumlarından biri onların 90.09.00.44 və 44.52 nömrələrindən SMS aldığını deyiblər. Bununla bağlı ermənilərə bildirilib ki, şübhəli mesaj və zənglər daxil olan zaman cavab verməsinlər, qondarma qurum həmçinin insanları panikaya düşməməyə çağırıb. Arayikin istifasından sonra Qarabağda bəzi qrupların fəaliyyətə başladığı göz qabağındadır. Vəziyyət göstərir ki, Rusiya ilə Qarabağda peyda olmuş yeni korrupsioner qrup arasında sinxron hərəkət var. Camaz info məlumat verir ki, bunu politolog Ruben Mehrabyan söyləyib. O qeyd edib ki, Rusiya hazırda Qarabağda öz niyyətlərini və addımlarını həyata keçirir. İndi də yeni gələnlərlə eyni şey edəcək. Onun sözlərinə görə, Ağdam Xan kəndi yolu məsələsi Araykin istifasını tələb etmək üçün bəhanə olub, daha sonra onu əvəz edən qrup gəldi və onlar özlərini çox tez ələ verdilər. Həmin gün onlar Rusiyanın humanitar yükünün Ağdam vasitəsilə Xan kəndinə daxil olması haqda razılığa gəliblər. Politolog Qarabağda Kremlin tapış. İrqlarını yerinə yetirən Ruben Vardanyanı da ittiham edib, bir vaxtlar başqa qruplar da var idi, məsələn, Ruben Vardanyan deyib ki, Ağdam yolu ilə bağlı bəyanatlar verənlər, ondan istifadə edənlər Azərbaycanın maraqlarına xidmət edir. İndi isə o, bu qərarı verən insanları alqışlayır və tam dəstəyini bildirir. Bu, onun sadəcə olaraq siyasi yalancı olduğunu göstərir. Mehrabyan Qarabağdakı separatçıların rəhbərlərini psixoloji problem olan adam və dəli kimi xarakterizə edib, Rusiya öz adamlarını 6-cı palataya yığaraq onlarla oynayır. Həmin adamlar da elə zənn edirlər ki, ağıllıdırlar.